Ağaclar həyat xilas edə bilər, sizi xoşbəxt və mənəvi cəhətdən güclü edə bilərlər. Ağaclar sığınacaqlardır, Alman şairi və filosofu Hermann Hesse yazırdı. Ağacları dinləməyi öyrəndiyimiz an onlar evimizə çevrilirlər. Bu xoşbəxtlikdir. Ağaclar, İnikaslar və Şeirlər adlı kitabında Hesse ağacların fəlsəfi yönlərini, onların həqiqət, gözəllik, ev, mənsubluq və xoşbəxtlik kimi vacib anlayışlar üçün açar rolu oynadığını göstərib. Ağac qucaqlayan ifadəsi uzun illər istehsa məqsədi ilə istifadə olunsa da, görünür ki, Hessenin bildiyi bir şey var imiş və Yaponca meşə atmosferinə daxil olma və ya meşə vannası mənası verən Shinrin Yoku ifadəsi də sağlamlıq və sağalma kimi qəbul olunur. Son illərdə ağaclar ədəbiyyatda da geniş yer almağa başlayıb. Bəs bu yeni sevdanın səbəbi nədir? Niyə rəssam və yazıçılar üçün ağac mövzusu belə cəlb edici olub? Ağaclar bizə nə öyrədə bilər? Həqiqətənmi, ağaclar bizi xoşbəxt və rahat edə bilərlər? Ağac vaxtı, stresdən əziyyət çəkən insanlar üçün böyük kömək ola bilər. Yazıçı Tobias Jones deyir, təbiət çatışmazlığı sindromu həqiqətdir və inanıram ki, meşə insanı sağalda biləcək ən gözəl mühitdir, o söylüyür. Jones Utopik Xəyallar adlı kitabı üzərində işləyərkən, meşədə yaşamağın mənəvi sağlamlıq üçün xeyirli olduğunu görür. Müəllifə görə ağaclar əsəb və narahatlığın dərmanıdır. Bunun bir səbəbi meşə vannası olsa da, digər səbəbi də ola bilsin ki, belədir. Meşələr qorxulu, sakit və tükürpədici ola bilir və meşədə insan qorxuları ilə üz-üzə qalır. Ağac qucaqlayan ifadəsi xəyalpərəst, əsl həyat hissini itirən kimi anlaşılırdı. Əslində isə real hadisəyə dayanır. Ağac qucaqlamaq ideyası ilk dəfə Hindistanda 1730-cu illərdə yaranıb. Bir maharaca Jodhpur yaxınlığında yerləşən bir kənddə yeni saray tikmək qərarına gəlir. Bura isə təbiətə sitayiş edən Boşnoye tayfasının evi imiş. Maharaca yer açmaq üçün qədim ağacların kəsilməsi əmrini verir. Amita Devri və Bişnoillərin başqa qadın üzvləri dinc etiraz kimi ağacları qucaqlayırlar. Təəssüf ki, onlar qurbana çevrilirlər. Onlar ağac kəsənlər tərəfindən döyülür və deyilənə görə maharaca müdaxilə edənə qədər 353 etirazçı balta ilə öldürülür. Ağac qucaqlayan ifadəsi gördüyümüzdən daha çox məna daşıyır və bunu ağaclara da şamil etmək olar. Yaxud metaforik ağac qucaqlayan Hermann Hesse-nin yazdığı kimi, onların ən hündür başında dünya xışıldayır. Onların kökü sonsuzluqda yatır, amma onlar özlərini burada itirmirlər. Həyatlarının bütün gücü ilə nə uğrundasa mübarizə aparırlar. Özlərini öz qaydalarına uyğun tamamlamaq, öz formalarını qurmaq, özlərini təmsil etmək üçün gözəl və güclü ağacdan mükəmməl nümunə ola bilməz.